Azərbaycan Xalq Cümhuriyyətinin ən işıqlı simalarından biri Fətəli Xan Xoyskidir. Hansı ki, Gəncədəki o böhranlı günlərdə ikinci müvəqqəti hökumətin taleyi ona tapşırılanda öz təbrincə desək ürəyi əsasə qəbul eləmiş, amma eyni zamanda işinin nöqtəsindən gəlmişdi də. Sentyabrda komandanı və dövlətçiliyi sıx-salamət Ermənistan daşnaqlarından təmizlənən Bakıya daşmışdı. O dövrün həyatında mühüm rol oynamış Kadet partiyasının üzvü Baykov yazırdı ki, Qafqaz İslam ordusunun ardınca Azərbaycan hökuməti Bakıya köçdü və bundan ən çox sevinən də Fətəlixan Xoyski oldu. O sevinən müsəlmanları qarşılayır, şəhərdə açıq avtombildə gedirdi. Kim idi Fətəlixan Xoyski? Xoy və Şəki xanlarının nəslindəndir. 1875-ci il dekabrın 7-sində Nuxada anadan olub. Moskva Dövlət Universitetinin Hüquq fakültəsini bitirib. 40 yaşı tamam olan günü 1918-ci ilin 7 dekabrını o müstəqil Azərbaycan dövlətinin parlamentinin açılışında Nazirlər şurasının sədri kimi qarşılamışdı. Məhs o günlərdə Fətəli Xan Xoyski ilə İngilis generalı Tomson arasında maraqlı bir dialoqda olmuşdu. Tomson Azərbaycan Xalq Cümhuriyyətini tanımadığını və müttəfiqi olan rusların torpağına gəldiyini bildirmişdi. Fətəli Xan Xoyski cavabında demişdi: "Siz böyük bir millət və böyük bir imperatorluq xüsus. Eyni zamanda mədəni bir millətsiz bizim istiklalımızı qəbul etməlisiz. General Tomson Bu dediklərin siyasi məsələdir. İki dövlət arasında cərəyan edir. Mən isə bir əskerəm cavabını vermişdi. Cavabında Fətəlxan Xoyski, "Madam ki, siz əskersiniz, mən də istiklalını elan etmiş dövlətin baş naziriyəm. Biz sizi bura dəvət etmədik. Sizdən vətənimizi tərk etməyinizi tələb edirəm." demişdi. Tomson tərcüməçi tərəf dönərək baş nazir həzrətlərinə deyir ki, "Hər hansı bir hərbi qüvvəni çıxartmaq üçün gərək əskəri qüvvəyə sahib olsunlar." Fətəlxan Xoyski yenə də söz altında qalır oğmuşdu. Demişdi ki, bir ovuc ingilis əskərini dənizə tökmək üçün xalqın iradəsi kifayət edər. Sonradan general Tomson Londona göndərdiyi məktubunda yazırdı. O ağlılı adamdır, hüquqşünasdır və öz bacarığı ilə Qafqazda bizə məlum olan bütün əvvəlki dövlət quranlardan daha qabil olan dövlət qurumu yaratmışdı. Mənimlə görüşü zamanı ermənlərin xəyanətlərindən yana yana danışdı. Tomsonun məktubunda belə deyilirdi. Fətəli Xan Xoyski Azərbaycanda Sovet hakimiyyəti qurulduqdan sonra Tiflisə köçdü. 1920-ci ilin iyununda qətlə yetirildi. Qatilər Daşnaqsütun partiyasının üzvləri Aram Erkanyan və Misaq Qriqaryan idi. Onlar Tiflisdəki İravan meydanında Fətəli Xan Xoyskiyə arxadan atəş açmışdılar. Məzarı Tiflisdəki Botanika bağının ərazisində yerləşən köhnə müsəlman qəbristanlığındadır. Xatirəsi isə hər bir Azərbaycanlının ürəyində.